Qaradənizdə Marshall adaları bayrağı altında üzən Türk gəmisinə bomba atıldığı bildirilib. Bu barədə NTV məlumatı yayıb. Qeyd olunub ki, gəmi Odessadan Rumıniyaya doğru hərəkət edirmiş. Bombanın düşməsi nəticəsində gəminin ambarı zədələnib. Hadisə nəticəsində ölən və yaralananlar barədə məlumat yoxdur. Bölgədən uzaqlaşan gəmi Rumıniya istiqamətində yoluna davam edib. Gəmidə 8 Türk, 11 Filippin və 11 Ukraynalının olduğu bildirilib.